Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Avropa İttifaqı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin əfsərəncamını alqışlayıb. Bu haqda Avropa İttifaqının yaydığı bəyanatda deyilir. Bəyanatda bildirilir ki, bu təqdirə layiq addımdır. Avropa İttifaqı Novruz bayramının münasibəti ilə 400-dən çox məhbusun əfv edilməsini alqışlayır. Bu barədə Avropa Xarici Siyasət Xidmətinin rəsmi bəyanatında deyilir. Əfv olunanlar arasında siyasi partiyaların, qeyri-kommersiya təşkilatlarının nümayəndələri, bloqerlər və jurnalistlər var. Bu addım təqdirə layiqdir, deyə bəyanatda vurgulanır. Avropa İttifaqı Azərbaycanın beynəlxalq öhdəliklərinə uyğun olaraq gələcəkdə bu cür addımların davam etdiriləcəyini gözləyir. Avropa İttifaqı insan hüquqları sahəsində əməkdaşlığı genişləndirmək üçün Azərbaycanla qarşılıqlı əlaqələri davam etdirəcəyini bildirib. Yeni Azərbaycan Partiyasının qurucularından biri və partiya sədrinin keçmiş müavini sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Əli Nağıyev azadlığa çıxan Əli İnsanovun sərt çıxışını tənqid edib. Yeni Azərbaycan Partiyasının qurucularından biri və partiya sədrinin keçmiş müavini sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Əli Nağıyev, Prezident İlham Əliyevin əfv sərəncamı ilə 14 ildən sonra azadlığa çıxan sabiq Səhiyyə Naziri Əli İnsanovun iqtidara meydan oxuyan fikirlərinə sərt reaksiya verib. Əli Nağıyev açıqlamasında bildirib ki, Əli İnsanovun sözü gedən fikirlərin hamısı səhvdir. Stat. Əli İnsanovun son müsahibəsi zamanı söylədiyi müəyyən fikirlərin hamısı səhvdir. Ona demək istəyirəm ki, ağrıdan doğan emosiya ilə müsbət nəticə əldə etmək mümkün deyil. Mən heç kimə ağıl öyrətmək fikrində deyiləm. Əgər ağıl öyrənmək istəsəydi, 15 il bundan əvvəl məni dinləyərdi. Daha qeyri adamları yox. Ona görə də mən hesab edirəm ki, onun dediyi fikirlərin hamısı səhvdir. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Məhkəmədə hökm oxunub. Hakim Eldar Mikayılovun sədirliyi ilə keçirilən prosesdə jurnalist Anar Məmmədova hökm oxunub. Hökmə əsasən Anar Məmmədov barəsində 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib. Cinayət məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə 2 il sınaq müddətinə cəza təyin edilib. Xatırladaq ki, prokuror çıxışında Anar Məmmədova 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilməsini, Cinayət məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə barəsində 2 il sınaq müddətinə şərti cəza təyin olunmasını istəmişdi. Qeyd edək ki, Anar Məmmədov Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313-cü maddələri ilə ittiham olunurdu. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində tərəf.info saytının baş redaktoru Nurəddin İsmayılovun işi üzrə məhkəmə prosesi keçirilir. Tərəf.info saytının baş redaktoru Nurəddin İsmayılovun işi üzrə məhkəmə prosesi başa çatıb. Ona qarşı Cinayət Məcəlləsinin 281.2, 309. və 313. maddələri ilə ittiham irəli sürülüb. Müttəhim ittihamları rədd edərək deyib ki, yazılarda dövlət əleyhinə çağırış yoxdur. Söhbət 2018-ci il iyulun 3-də baş vermiş blackout zamanı məmurun günahından gedib. Bakı Ağır Cinayətlər Məhkəməsində iclas zamanı dövlət ittihamçısı çıxış edib, o jurnalistin 2 il sınaq müddəti olmaqla şərti olaraq 5 il 6 ay azadlıqdan məhrum olmasını təklif edib. Proses martın 19-da davam edəcək. Bakıda OPEC Plus ölkələri nazirlərinin birgə monitor komitəsinin 13-cü iclası başlayıb. Bugün Bakıda OPEC Plus ölkələri nazirlərinin birgə monitor komitəsinin iclası keçirilib. İclasda 14 neft ölkəsi və OPEC katibliyi yüksək səviyyədə təmsil olunub. Bu tədbir Azərbaycan Prezidenti İlham Əliyevin OPEC və qeyri-OPEC ölkələrinin tədbirlərinin Bakıda keçirilməsi təklifi ilə baş tutub. Nazirlərin birgə monitor komitəsinin 13-cü iclasında OPEC-in baş katibi Məhəmməd Barkindo, OPEC-in prezidenti Venezuelanın neft naziri və dövlət neft şirkətinin prezidenti Manuel Quevedo Fernandez, birgə monitor komitəsinin sədri Saudiyyə Ərəbistanının energetika, sənaye və təbii sərvətlər naziri Xalid Əbdüləziz Əl-Falih iştirak ediblər. Tədbirə həmçinin OPEC-in üzvləri Əlcəzair, Birləşmiş Ərəb Əmirlikləri, Küveyt, İraq, Liviya, Nigeriya, Kongo, qeyri-OPEC ölkələrindən isə Rusiya, Qazaxıstan, Bəhreyn və Bruneyin nazir və yüksək səviyyəli nümayəndə heyəti qatılıb. Azərbaycan Mərkəzi Bankı martın 18-dən dövrəyə yeni 10 manatlı pul nişanlarının buraxıldığını elan edib. Pul nişanının təhlükəsizlik elementləri təkmilləşdirilib. Azərbaycan Mərkəzi Bankı martın 18-dən dövrəyə yeni 10 manatlı pul nişanlarının buraxıldığını elan edib. Mərkəzi Bank bildirib ki, yeni pul nişanı təkmilləşdirilib və mühafizə elementləri müasirləşdirilərək daha yüksək standartlara uyğunlaşdırılması həyata keçirilib. Pul nişanının dizaynı Azərbaycan tarixinə həsr edilib.
Yenilənmiş 10 manatlıq pul nişanında əsas dizayn elementləri, İçəri şəhərin və Qız qalasının sxematik təsviri, Azərbaycanın xəritəsi və Avropa inteqrasiya bir sıra milli xalça naxışları saxlanılıb. Mühafizə sistemi üçün mövcud 10 manatlıqdan fərqli olaraq yeni pul nişanında su nişanı kimi Azərbaycanın dövlət gerbi təsvir olunub. Yenilənmiş 10 manatlıq pul nişanı hazırda tədavüldə olan 10 manatlıq pul nişanı ilə paralel olaraq dövriyyədə olacaq və hər iki pul nişanı tədavül vasitəsi kimi məhdudiyyətsiz istifadə ediləcək. Bakının Abbas Mirzə Şərifzadə küçəsində ağac soyqırımı baş verib. Belə ki, Yasamal rayon icra hakimiyyətinin əməkdaşları telekanallardan birinə bina tikmək üçün 3 çox illik ağacı qurban verib. Ətraflı növbəti sujetimizdə. Şəhərimizdə hər il minlərlə ağac əkilir və bu ağaclar şəhər sakinlərinin onsuz da korlanmış ekologiya şəraitinin yaxşılaşdırılmasına xidmət edir. Soruşacaqsınız, bu dediklərimin Şərifzadə küçəsi ilə nə əlaqəsi var, deyim. Bu gördüyünüz ərazidə artıq bir müddətdir qazıntı işləri aparılır və insanların gediş-gəliş yolu daraldılaraq kiçicik bir cığırla əvəz olunub. Hər kəs düşünürdü ki, burada kiçik bir park olacaq və insanlar burada istirahət edəcəklər. Amma bir də baxdıq ki, bir qrup şəxs ağır texnikanın köməyi ilə ərazidə olan çox illik ağacları yerindən çıxarır. Orada etiraz edən sakinlərin etirazını qulaq ardına vuranlardan bunun səbəbini öyrənmək istəyəndə isə özünü ARB telekanalının əməkdaşı adlandıran bir şəxs çəkilişimizə mani olmağa çalışdı. Allah, buyur, qəsəksin. Olmaz. Yox, niyə müdaxilə edirsən sən mənim işimə? Mən sənin işimə müdaxilə edirəm. Keçdiyin qırağda. Keçdiyin qırağda. Sənin nə səlahiyyət lazım elə qardaş? Sənin nə səlahiyyət var? Keçdiyin qırağda. Keçdiyin qırağda. Bu çəkil səs. Bu maniyəni asanlıqla dəf edib, yaxınlaşdıq bu işlərə məsul olan Yasamal rayon icra hakimiyyətinin nümayəndələrinə. Məsul şəxslərdən biri bu ağacların çıxarılmasının qanuni olduğunu bildirən sənədləri təqdim etdi. Sənədlərə baxandan sonra ARB telekanalının əməkdaşının canfəşanlığını anladıq. Belə ki, sənəddə göstərilir ki, bura ARB-nin studiya binası olacaq. Maraqlısı ondadır ki, sənədi verən Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ekspertiza İdarəsi və bunu şəxsən imzalayan idarə rəisi Bilal Dadaşov bu ağacların çıxarılmasına necə rahatlıqla icazə verir? Axı bir zamanlar mərhum Heydər Əliyevin də dediyi kimi bir ağacın boya başa çatdırılması bir övladı böyüdüb boya başa çatdırmağa bərabərdir. Bilirsiniz, Bakıda bir ağacı salıb, əkib yəni, bir ağacı əkib böyütmək, bilin, bunu mən bilirəm, həyatımdan keçmişəm, bir evladı böyütməyə bərabər şeydir. Axı bu ağaclar insanların sağlamlığına, təmiz hava udmasına xidmət edir. İnsanlar nəfəs alanda ARB-nin binası ilə yox, ağacların bizlərə bəxş etdiyi hava ilə nəfəs alır. Kimlərin isə biznes maraqlarına qurban verilən şəhərimizdən daha 3 ağac əksildi gözəl Bakımız. Başın sağ olsun. Bunlara nə ad vermək olar? Mərhum Heydər Əliyev belələrinə ölkəyə xəyanət edənlər deyirdi. Bəs o ağacları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağacları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müşər salanlar, onların hasını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.